Ağdaban qətliamından 32 il ötür. İTV Xəbər Dədə Şəmşirin Ağdabandakı məzarını ziyarət etdi. Dədə Şəmşirin obasında, yurdunda, yubasında Ağdabandayıq. Bax, indi zamanı düzəldirlər vaqonda, narkomanlar azad bilmirəm. Çox suyudur bura, ona görə təmizlətdirlər ki, bura girməsin. Bakıda narkoman yuvası olduğu iddia edilən kolluq ərazidə tək çarə ağacları kəsmək idi. 72 saatda 5 əməliyyat. Husilər İsrail, Birləşmiş Krallıq və Amerika Birləşmiş Ştatlarının gəmilərini vurdu. 352 günə Afrikanı qət etdi. İdmançı topladığı 870 min dolları hara xərclədi? İctimai televiziyada xəbərlərin vaxtıdır. Studiyada Ayşən Hüseynovadır. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Əmrahov İmran Rahimoğlu tibb müəssisəsində kəskin ürək-damar tənəffüs çatışmazlığından vəfat edib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verib səbir diləyib. Allah rəhmət eləsin. Ötən ilin sentyabrında keçirilən antiterror əməliyyatı zamanı ağır yaralanan Azərbaycan ordusunun zabiti Leytenant Bağırov Ülvi Hənifoğlu 7 aprel 2024-cü il tarixində müalicə olunduğu tibb müəssisəsində vəfat edib. Bu dəqiqələrdə şəhidlə doğulduğu Salyan şəhərində vida mərasimi keçirilir. Allah rəhmət eləsin. Bugün ermənilərin Kəlbəcər rayonunun Ağdaban kəndində azərbaycanlılara qarşı kütləvi qırğın törədilməsindən 32 il ötür. 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri və Erməni Hərbi Birləşmələri Ağdaban sakinlərinə qarşı vəhşiliklər törədib. Kəndin bütün evləri yandırılıb, 779 dinç sakinə divan tutulub. 67 sakin müxtəlif işgəncələrlə qətlə yetirilib. İnsanlar diri-diri yandırılıb, 12 nəfərə ağır bədən xəsarəti yetirilib, 2 nəfərin taleyindən indiyədək heç bir məlumat yoxdur. İşğal zamanı tarixi memarlıq və mədəniyyət abidələri dağıdılıb. Ziyarətgah və məzarlıq məhv edilib. Aşıq Qurbanın və oğlu Aşıq Şəmşirin əlyazmaları, o cümlədən ev muzeyi yandırılıb. Elə indi qeyd etdiyimiz kimi uzun illər Kəlbəcər işğal altında qaldığı dövrdə Ustad Aşıq Dədə Şəmşirin Ağdabandakı qərib məzarı da digər mədəni irsimiz kimi dağıntılara məruz qalıb. Çəkiliş qrupumuz Ağdabanda olub Aşıqın məzarını ziyarət edib, onun vəsf etdiyi dağlara Dədə Şəmşirin gözü ilə baxıblar. Aşıq Şəmşir Dəli Dağdan keçəndə kəklikli daşlardan xəbər al məni. Ceyran bulağından qızlar içəndə saz tutub, söz qoşub, yada sal məni. Dədə Şəmşirin obasında, yurdunda, yubasında Ağdabandayıq. Ağdaban dağlarının əhatəsində yerləşən bir cənnətdir. Təbiətin gözəlliyini, kol dibindən boylanan nərgizləri görəndə Dədə Şəmşirin nədən ilhamlandığını anlamaq olur. Bu yerlərə yaz gec gəlir, payızda isə təbiətin min bir rəngini görmək olur. Usta Daşıqın evi təpənin üstündə mənzərəli bir yerdə yerləşir. Dədə Şəmşir obasında onun yaşadığı evin qalıqlarının yanındayıq. Çoxlarımızın əzbərdən bildiyimiz, sevə-sevə dinlədiyimiz şeirlər məhz bu evdə yazılıb. Və gördüyünüz kimi evin qarşı tərəfində 7 qardaş dağının gözəl bir mənzərəsi açılır. Belə bir yerdə yaşayıb yaratmamaq mümkün olmazdı. ...1905-ci ildə bizim əslimiz gəlir Dəmirçi damına. Dəmirçi damından da Dədə Şəmşir Aşıq Qurbanın oğludur. Ondan 4 dənə daim var idi, 5 dənə. Biri sonradan olur, kiçik daim. Gəlib burada da məskunlaşıb, bir evdə o vaxtdan tikilib.
Dədə Şəmşir qələmə aldığı qoşma, Gəraylı, Təcnis, Bayatı, Rübai, Qəzəl və müxəmməslərlə Kəlbəcər ədəbi mühitinin eləcə də yazılı və şifahi poeziyamızın ən önəmli cəhətlərini ustalıqla mənimsəyən söz sənətkarı kimi öz məktəbini yaratmışdı. Onun 40-dan artıq şeirdi vardı. 1973-cü ildə burada Salman kişi vardı, Şirin kişinin oğlu. Onun məclisində olmuşuq. Dədə Şəmşirin bir şeirdi vardı, Dağıstanlı. Onun da Sakit adlı çox gözəl adı Sakit Mahmudoğlu. Adı onun bir şəhirdi vardı, çox cəhsur, bilikli şəhirdi. O vaxtları bu evdə gəlib o şəhirdiyini bax burada öyrənmişdi. 1993-cü ildə Kəlbəcər işğal olunanda Ağdaban cəmatı martın 27-sində kəndi tərk etmək məcburiyyətində qalırlar. Həmin vaxt mənfur düşmən Aşığın evini yağmalayır, qiymətli əşyaları aparır, evi isə partladır. Aşıq dağlar qoynunda 87 il ömür sürür. 1980-ci ildə dünyasını dəyişməmişdən əvvəl isə bir vəsiyyət edir. O vaxtları Dədə Şəmşir xəstələnən vaxtı dedi ki, ay oğul, məni həmin 7 qardaş ki, kəndin Qənşərində olan 7 qardaşda dəfin edin. Dədə Şəmşirin oğlu atasının vəsiyyətini yerinə yetirir. Dədə Şəmşirin və övladlarının uyuduğu məzarlıqdayıq. Necə ki, sağlığında bu dağların, dərələrin, hər daşının, hər qayasının vurğunu olub və onları vəsf edib, öləndə belə o heyranlığını saxlaya bilməyib və öz vəsiyyəti ilə 7 qardaş dağının zirvəsində dəfn olunub. Dədə Şəmşirin məzarı mənfur qonşularımız tərəfindən işğal dövründə dağıdılıb, uzun illər cənnət məkanda. 7 qardaşın zirvəsindən boylanan aşığın ruhu indi dincilik tapıb. Çünki vurğunu olduğu bu dağların əsl sahibi qayıdıb. Ağdabanın havasını udub suyunu içən hər kəs Dədə Şəmşirin şeirlərini əzbər bilir. Onun nəsihətlərini özlərinə həyat şüarı hesab edirlər. Məzarında olan baş daşının üzərinə yazılmış şeirdən iki bəhd də mənim indi də yadımdadır. Yazılmışdı. Ya Dədə Şəmşirin öz şeiridir. Sən xalqın işinə, elin nəfinə, həmişə bir xeyir, xəbər arzula, piyadanı atlı, yoxsulu varlı, qanatsızı quş tək, gəzər arzula, insan ol, insana bəslə məhəbbət, çalış həqiqətə, olma bədniyyət, nə yalan, nə böhtan, nə şər arzula. Allah Dədə Şəmşirə bir daha rəhmət eləsin. Dədə Şəmşir öz sazı, sözü ilə yaddaşları həkk olunub. Erməni qəsbkarlardan azad olunan qərib məzar indi daha qəriblik çəkmir. Eloba onun ziyarətinə gəlir. Tahirə Teymurqızı, Ramin Mehdi, Aysən Ələkbərova, İTV Xəbər, Kəlbəcər. Tariximizi əks etdirən müxtəlif mədəni irs nümunələrimiz ermənilər tərəfindən dağıdılsa da, Azərbaycan yenidən öz mədəniyyəti ilə kök salmağa davam edir. Türkiyənin Kayseri şəhərində Şuşa Azərbaycan evinin açılış mərasimi olub. Talas Bələdiyyə başçısı Mustafa Yalçın binanın memarlığını Şuşa qalasından ilhamlanaraq reallaşdırdıqlarını qeyd edib. Bildirilib ki, burada Azərbaycan mədəniyyətini və adət-ənənəsini əks etdirən çoxlu əşyalar, fotoşəkillər və əsərlər var. Dövlət Diaspor Komitəsinin sədri Fuad Muradov isə dünyanın 15 ölkəsində 28 Azərbaycan evinin fəaliyyət göstərdiyini qeyd edib. Hərbçi olmaq şərəfdir. Hərbçi karyerasında atılan ilk addımlardan biri də yeniyetməli yaşlarından Cəmşid Naxçıvanski adına hərbi liseydə təhsil almaqdır. Liseyin üstünlükləri və adi orta məktəbdən fərqi çoxdur. Təhsil müəssisəsi tərəfindən verilən təqaidlər bir yana, burada yaradılan şərait də insanları cəlb edən amillərdəndir. Hörmətli tamaşaçılar, liseyin kursanta qazandırdıqları və yaradılan şərait barədə daha ətraflı ITV Xəbərin 20 buraxılışında danışacaq. Davam edirik. Nəsimi rayonu Ziya Bünyadov prospektində yol nəqliyyat hadisəsi baş verib, belə ki, hərəkətdə olan mini avtomobilinin sürücüsü qəfildən əyləcdən istifadə edib. Bu zaman arxadan yüksək sürətlə gələn digər mini avtomobili həmin maşına çırpılıb. Qəza nəticəsində bir nəfər yüngül xəsarət alıb, avtomobillərə isə ciddi ziyan dəyib. Qəzanın səbəbləri araşdırılır.
Şəmkirdə iki mərtəbəli fərdi yaşayış evində partlayış baş verib. Hadisə zamanı 3 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Evin ikinci mərtəbəsinə ciddi ziyan dəyib. Yaralılar rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Partlayışa qaz sızmasının səbəb olduğu ehtimal edilir. Araşdırmalar aparılır. Yaşayış, yəni bu da mümkündür. Ev hasar uçubdur. Bu dəqiqə yəni hal-hazırda qəza vəziyyətindədir. Yəni kimsə yolla keçərsə maşını mı, uşaq mı, adam mı, yəni başına töküləsi vəziyyətdədir. Yəni bu ev, yəni bu dəqiqə əmələ gələsidir. Heç kimə sir deyil ki, Bakının az qala dörd bir yanı göz oxşayan memarlıq nümunələri ilə doludur. Bu qədər zəngin daşların içərisində axtardığımız, aldığımız havaya nəfəs verən təktük yaşıllıq ərazi var, o da kimlərinsə yerini dar edir. Kölgəsindən daha çox narkomanların yararlandığı iddia edilən ərazidə tək çarəni ağacları kəsməkdə görənlərin əsl məqsədi nədir? Hər tərəfi ağac olan həyat ətri ilə zəngin ərazini indi kömür qoxusu bürüyüb. Çünki buradakı ağaclar kəsilib və elə buradaca yandırılıb. Görüntülər Nizami rayonu Məmmədəli Şərifli küçəsi 25 ünvanındandır. Əraziyə getdiyimizdə artıq iş işdən keçmişdi. Yenicə çiçək açmış, cavan ağacların canına qıyılmışdı. Sahibi isə olanlara belə aydınlıq gətirdi. Nə ağacı idi? Onlar ağacından sonra heyv ağacı, çürük ağaclardır. Yanmağın səbəbi də bu quru otlar yandırırlar burada. Çinarların quru yarpaqlarını, qozaları ot üstünü görüb məlumat verdilər binadan. Yəni burada ağac yanmayıb. Ağac kəsilməkdəki quru ağaclar kəsilib. Bir də bura oğurluğa girirlər. Bax, o indi zamoğu düzəldirlər vaqonda, narkomanla azad bilmirəm. Çox uydur da bura, ona görə təmizlətdirlər ki, bura girməsin. Bağlı ki, yəni şəxsi bağlıdır bura, sənəd düzgün, hər şey düzgün qaydasında olan bağlıdır. Hadisədən xəbər tutan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları əraziyə baxış keçirdi. Məlum oldu ki, ərazidə 15 meyvə ağacı kəsilərək yandırılıb. Qanun qərarlarına istinad edərək, xüsusi mülkiyyətdə olan torpaq sahəsində əgər ağac kəsilibsə, onunla bağlı ətraflı məlumat veriləcək. Xeyr, xüsusi mülkiyyətində olmasa, bəli, dəymiş ziyan 1000 manatı keçərsə, toplanmış materiallar aidiyyəti üzrə baxılması üçün hüquq mühafizə orqanlarına göndəriləcəkdir. Məsələyə Nizami rayon icra hakimiyyətindən də münasibət bildirildi. Vurğulandı ki, sözü gedən ünvanda xüsusi mülkiyyətdə olan hasara alınmış torpaq sahəsinə baxış zamanı mülkiyyətçinin ərazidəki kolluqları kəsməsi və yandırması faktı aşkar olunub. Hazırda müvafiq tədbirlərin görülməsi istiqamətində ərazidə araşdırmalar aparılır. Elmira Seyfəddinqızı, Zaurağ Amir, İTV Xəbər. İsrail Qəzzanın cənubundan qoşunları çıxardı, amma bu hələ son demək deyil. İsrailin müdafiə naziri Yoav Qalant belə deyir. O, həmçinin İranın təhdidlərini də cavabsız qoymayıb. İsrailin atdığı addımlar nəyə hesablanıb? Təfərrüatları Ləman Mirzayə danışır. İsrail qoşunlarının Qəzza zolağından qismən çıxarılması hərbi əməliyyatın başa çatması demək deyil. Bunu İsrailin müdafiə naziri Yoav Qalant bəyan edib. O həmçinin qeyd edib ki, hərbiçilər Qəzzanın cənubundakı rəfah əməliyyatlarına daxil olmaqla yeni vəzifələrə hazırlaşmaqda davam edir. Həmas şəhərdə hərbi mövcudluğunu dayandırdıqdan sonra biz qüvvələrimizi Xan Yunisdən çıxardıq. Qoşunlarımız gələcək missiyalara, o cümlədən rəfahdakı missiyaya hazırlaşmaq üçün ərazini tərk ediblər. Rəsmi Tehranın dünyadakı heç bir İsrail səfirliyi artıq təhlükəsiz deyil təhdidlərinə cavab olaraq, İsrail Müdafiə Qüvvələrinin Baş Qərərgah rəisi Herzi Halevi bildirib ki, İsrail ordusu İranla necə davranacağını yaxşı bilir. Bu arada Ərəb mediası Misir rəhbərliyindəki mənbələrə istinadən Qəzza zolağında vəziyyətin nizamlanması üçün Qahirə danışıqlarında mühüm irəliləyiş əldə edildiyini yazır. Bildirilib ki, danışıqlar zamanı bir sıra əsas mübahisəli məsələlər üzrə tərəflər arasında konsensus əldə olunub. İsrail həmçinin Qəzzaya humanitar yardımların çatdırılmasına icazə verib. Ötən gün humanitar yardım daşıyan 322 yük maşını Kerem Şalom və Rəfa keçid məntəqələrindən keçərək Qəzza zolağına buraxılıb. Yardım əsasən ərzaq, su, şəkər, un və ilkin tələbat malları olub. Bu müharibə başlayandan bəri bir gündə anklav ərazisinə daxil olan rekord sayda yük maşındır. Qəzzaya hücumlar davam edərkən İsraildə minlərlə insanın iştirakı ilə nümayişlər keçirilir.
Aksiya iştirakçıları baş nazir Benjamin Netanyahu'nun istifasını və Hamas tərəfindən saxlanılan girovların geri qaytarılmasını tələb edirlər. Nümayişlər Tel-Əvivlə yanaşı, ölkənin digər şəhərlərinə də baş tutub. Etirazçılar erkən seçkilər şüarları səsləndiriblər. Husi üsyançıları qərb gəmilərini hədəf almaqda davam edir. Husilərin sözçüsü Yahya Saraya bildirib ki, son 72 saat ərzində 5 hərbi əməliyyat keçirilib. İsrail limanlarına gedən Birləşmiş Krallığa məxsus gəmi və 2 İsrail gəmisi, həmçinin Qırmızı dənizdəki bir sıra Amerika Birləşmiş Ştatları freqatlarına qarşı raketlərdən və pilotsuz təyyarələrdən istifadə edilib. Yahya Saraya hədəflərin dəqiqliklə vurulduğunu bildirib. Birləşmiş Krallığın Worthing şəhərindən olan 27 yaşlı Russell Cook 352 günə Afrikanın cənubundan şimalına qaçıb. 16 min kilometrdən çox məsafəni qət edən Cook 16 ölkənin ərazisindən keçib. İdmançı səyahəti zamanı cəngəllikdən, səhradan və döyüşlərin getdiyi bölgələrdən keçməli olub. Marafon zamanı Russell xəsarət alıb, uğurluq və viza ilə bağlı problemlərlə də üzləşib. Buna baxmayaraq o məqsədinə çatıb. İnadkarlığı ilə seçilən Cook xeyriyyə təşkilatları üçün 870 min dollar toplayıb. Növbəti maraqlı və sonuncu xəbərimiz isə belədir. Diyarbəkirli Mehdi Kəskin Qılıç inşa etdiyi evini Qalatasaray klubunun formasının rənglərinə boyayıb və üzərinə hücumçu Icardi'nin adını yazıb. Uzun illərdir Qalatasaraya azarkeşlik etdiyini deyən Mehdi İtalyalı futbolçu Icardi'ni evinə qonaq da dəvət edib. Qalatasaraydan söz düşmüşkən, ötən gecə Cimbom Fenerbahçe klubu ilə Türkiyə Ölkə Kubokunun finalında üz-üzə gəldi. Oyun isə cəmi bir dəqiqə davam edib. Qısa müddətdə yadda qalan oyunun təfərrüatlarını isə həmkarım Fəridə Abdulla çatdıracaq. Salam Fəridə. Hər vaxtınız xeyir olsun Ayşən. Buyurun, vaxt sizindir. Təşəkkür edirəm. Belə Ayşən TV idmana baxdınız. Təşəkkürlər Fəridə. Hörmətli tamaşaçılar, saatın əsas xəbər və idman mənzərəsi ilə tanış oldunuz. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Salamat qalın.